Aziz dostlar, günden güne demək olar ki, xaricdə təhsil almaq istəyənlərin sayı artır. Əlbəttə, həm bakalavr, həm də magistr istiqamətlərində fərq etməz. Tutaq ki, Amerika Birləşmiş Ştatları, İtaliya, Polşa, Rusiya, Türkiyə kimi ölkələrdə təhsil almağa can atanların sayını vurgulamaq istərdim. Bu artan tendensiya həm də ondan xəbər verir ki, peşəkar mütəxəssis kimi yetişə biləcək Azərbaycanlılar sonradan ölkəmizdə ixtisaslı kadrlar kimi, peşəkar kadrlar kimi öz sözünü deyə bilərlər. Və burada artıq bir məsələni xüsusilə qabartmaq istərdik. Əgər tutaq ki, siz xaricdə təhsil alırsınızsa, həmin təhsilinizi yekun olaraq, o diplomu əldə edirsinizsə və gəlirsinizsə ölkəmizə, nə dərəcədə təhsil aldığınız təhsil ocaqlarında, institut və universitetlərdə onların diplomları burada tanına bilir və həmin diplomların müdafiəsi məsələsi, onların tanınması məsələsi də gündəmə gəlir. Bax, bu tipli mövzu və bu kimi məsələləri bizim əməkdaşımız araşdırıb, gəlin görək, xaricdə təhsil almağın həm üstün, həm də bilinməli olduğu cəhətləri nələrdir? Müasir dövrdə geniş vüsət alan tendensiyalardan biri də məhz xaricdə təhsildir. Bir çox gənclər ölkədən kənarda oxumağa üstünlük verirlər. Azərbaycandan ən çox Türkiyə, Polşa, Latviya, Litva, İtaliyadakı ali təhsil ocaqlarına üz tuturlar. Polşanın Krakov şəhərində olan VSB Universitetində təhsil almışam magistratura üzrə. İxtisasım menecment olub. Polşaya getməmizdən əvvəl mütləq şəkildə IELTS imtihanını verdiyim və 6.5 səviyyəsini yığdıqdan sonra qəbul aldım. Amerikada bakalavr təhsili alıram, kompüter elmləri üzrə. İkinci kursu keçid edirəm. İlk olaraq baş vuru üçün mən IELTS və SAT imtihanları verdim. Nəticələrim üçün universitetlər axtarmağa başladım. Cavablar gəldikdən sonra planlarımı qurmağa başladım. Xaricdə təhsil mərkəzinin direktoru Emin Səfərov deyir ki, hazırda ixtisas seçimində idarə etmə, mühəndislik və tibb sahəsi əsas yeri tutur. Hər bir pillə üzrə isə müvafiq imtihandan keçmək mütləqdir. İngiltərədə, Amerikada və yaxud Avropada təhsil alacaqsa, ingilis dilində IELTS, TOEFL və yaxud Türkiyədə isə bir neçə fərqli prosedur olduğuna görə, yerdə isə yabancı dil sınavı və s. kimi digər imtihan nəticələri tələb olunur. Bundan əlavə universitetlərə müraciət olunarkən bakalavr pilləsi üzrə YÖS, SAT, Türkiyə üzrə, Avropa üzrə isə SAT və IELTS. Magistratura pilləsində müraciət edərkən isə CRI, CIMET və yaxud Türkiyə üzrə müraciət edəcək ALIS imtihanı tələb olunur. Xaricdə təhsil almağın üstünlüyü bir mənalı olaraq Azərbaycanın əmək bazarı üçün keyfiyyətli kadr hazırlığına istiqamətlənmiş bir prosesdir. Təhsil üzrə ekspert İlqar Orucov deyir ki, digər dövlətdə təhsil almaq istəyən şəxs ilk növbədə universitet seçimində diqqətli olmalıdır. Nüfuzlu, tanınmış ali təhsil ocaqlarına üstünlük verilməlidir. Müxtəlif ölkələrin bundan bağlı hətta təqaüd proqramları var. Bu universitet həqiqətən də öz ölkəsində qanuni fəaliyyət göstərirsə, bir şəkildə olan diplomanın tanınmasına bağlı heç bir problem yoxdur. Və bu istiqamətdə son illərdə Təhsil Nazirliyində bir çox deməli, nümunəvi işlər ortaya qoyulub. Əgər tələbə mütəmadi olaraq semestrdə bu deməli, prosesdə iştirak edirsə, təlim prosesində iştirak edirsə, eyni zamanda tədris mövzularını mənimsəyirsə, ən başlıca məqamlardan biri isə ondan ibarətdir ki, əgər bu tələbədirsə, həmin deməli, tədris prosesinə qoşulmalıdır. Xaricdə magistr təhsili almaq istəyənlər isə bakalavr ixtisasına yaxın və yaxud da eyni ixtisası seçməlidirlər. Məsələn, humanitar elmlər üzrə oxuyan tələbə dəqiq elmlər üzrə təhsil ala bilməz. Nərgiz Ərəsunqızı, Allah Şükür Verdiyev, Tələ Səhər.